Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov Bakının Suraxanı rayon polis idarəsinin 30-dan çox yüksək rütbəli əməkdaşını işdən uzaqlaşdırıb. Suraxanı rayon polis idarəsinin, Cinayət Axtarış idarəsinin rəisi, İstintak idarəsinin rəisi, idarəyə tabi olan 30-cu polis şöbəsinin 31, 32 və 33-cü polis bölmələrinin rəis muavinləri, 31-ci polis bölməsinin rəisi İmam Mehdiyev və digər yüksək rütbəli polis əməkdaşları nazirin əmri ilə vəzifədən çıxarılaraq sərəncama götürülüb. Daxil İşlər Nazirliyindən rəsmi açıqlamada bildirilib ki, cari ilin yanvar ayında həmin qurumda plan üzrə inspeksiya keçirilərək nəticəyə əsasən qərar qəbul edilib. Qərara əsasən xidməti fəaliyyətdə yol verdiyi nöqsanlara görə idarənin və onun tabeliyində olan bölmələrin bir neçə əməkdaşı tutduğu vəzifədən aşağı vəzifəyə keçirilmiş, bir qrup əməkdaşa digər intizam tənbihləri verilmiş, daha bir qisminin xidmət yeri bərabər vəzifəyə dəyişdirilmişdir.